bu hadisenin ne derecede Azerbaycanlara karşı kanlı, ağla sığmaz şekilde, dehşetli şekilde türettikleri dünyaya beyan olacak. Ben buna inanırım, ben bunu bugün görürüm ve halkta güzel bir hisler geçirdi. Cinayet mehkeme karşısında öz cezasını çekmese, Allah göstermesin, tekrar olunabilir. O Adalet Məhkəməsi isə yalnız cinayətkəri gətirib məhkəməyə çıxartmaq yox, ona hökm oxumaq yox. Bununla yanaşı Azərbaycan xalqına bu zülümləri çəkdirmiş, şəhərləri yer üzündən silmiş, insanları məhv etmiş, nəsilləri məhv etmiş həm qurumlar, həm insanlar, həm təşkilatlar təzminat ödəməlidir. Həm mənəvi təzminat ödəməlidir, həm maddi təzminat ödəməlidir ki, gələcək xalqlar, gələcək insanlar bilsinlər, başa düşsünlər ki, biz nələr çəkmişik, hansı yolu keçmişik və nəyə nail olmuşuq. Abi. Beynəlxalq təşkilatlarda qətnamələr olub, var. Ancaq kifayət deyil. Bir, ikincisi isə icra etməyə qorxublar. Ancaq bugün Azərbaycan elə bir reallıq yaradıb ki, o reallıq o qətnamələrin icra olunmasına nəinki kömək edəcək, vadər edəcək bunları, mütləq. Bu meseleler olacak.